Və nəticə olaraq biz bunu ona görə edirik ki, insanlar daha da yaxşı yaşasın. İranın Qum şəhərindən hər kəsə salamlar. İran pulu ilə 1 milyon 400, Azərbaycan manatı ilə isə təxminən 25 manat olan bazarlığımı sizinlə bölüşürəm. Hazır hədiyyə almış toyuq qanadları almışam, 3 ədəd bu yağdan almışam, xüsusilə qızartma yeməkləri üçün. 1 ədəd belə bir qazlı içki almışam, 1 ədəd də bu ayrandan almışam. Əslində süd almaq istəmişəm, səhvən ayran götürmüşəm. Bu pendirdən ilk dəfə də alıram, ümid edirəm dadı yaxşı olar. 2 ədəd yaşıl noxud almışam, salat eləyəndə əlimin altında olsun deyə. Elə bir dənə də qarğıdalı almışam. Gördüyünüz bu balıq konservaları olduqca ləzzətlidir və Azərbaycanda İran məhsulları satılan dükanlarda da satılır. 2 ədəd də tomat pastası almışam. Ümumiyyətlə yeməyə üstünlük vermədiyim hazır qidalardan ən birincisi elə bu gördüyünüz spagettilərdir. Amma bilmirəm niyə bugün bazarlığımda 3 ədəd yer alır. 1 ədəd nəm salfet almışam, xüsusilə uşaqla çölə çıxanda çox əlimdən tutur. 2 ədəd də bu quru salfetlərdən almışam. Bu salfetlər Azərbaycanda İran məhsulları satılan dükanlarda satılır və olduqca keyfiyyətli məhsuldur. İrana gəlsəniz bu ayranı içməyi sizə məsləhət görürəm. Həqiqətən də çox ləzzətli ayrandır. Və son olaraq da 2 ədəd Sevən firmasının qatığını almışam. Mənə görə İranın ən ləzzətli qatığı elə Sevən firmasının qatığıdır. Bu qədər. Hələlik.